Azərbaycan çempionatında 7-ci turun daha bir oyunu keçirilib. Turnir cədvəlinə başçılıq edən Zirə doğma meydanında Neftçi kollektivi ilə üz-üzə gəlib. Oyunda hesabı ağqaralar açıb. 23-cü dəqiqədə Yuri Matias fərqlənib. Lakin qartallar fasilə rəfəsində hesabı bərabərləşdirməyi bacarıb. Qismət Aliyev 44-cü dəqiqədə penaltini dəqiq yerinə yetirib. Zirə Neftçi 1-1. İkinci yarıda qapılar önündə qol şansları yaransa da qələbə qolunu vurmaq mümkün olmayıb. Qeyd edək ki, bu nəticədən sonra xallarının sayını 16-ya çatdıran Zirə ilk pillədəki yerini qoruyub. Neftçi isə 9 xalla 6-cı yerdədir.